Ey qəhrəman Azərbaycan əskəri, gətir yurda sən qələbə səhəri. Dizimizdə var Xətai təpəri, qılınc çalaq, düşmən bizə çöksün diz. Vətən deyib irəliyə gedək biz. Bu torpağın hər qarışı zərdir, zər. Müqəddəsdir Quran qədər, pir qədər. İmdad deyir Şuşa, Laçın, Kəlbəcər. O imdada, o haraya yetək biz. Vətən deyib irəliyə gedək biz. Düşmənlərə sinə gərək, biz sinə. Yurt bilməsin kədər nədir, qüssə nə. Bülənməsin bir də barı tiyinə. Aydın sabah, mavi səma, göy dəniz. Vətən deyib irəliyə gedək biz. Bağlı olaq bu yurda, bu dövlətə. Döndərəyin yeri, göyü cənnətə. Qadir Allah, dəhşətə bax, dəhşətə. Vətən deyir vətənimə vətənsiz. Vətən deyib irəliyə gedək biz. Sülh yoluna müharibə girməsin. Qan qadadan qulaç hörük hörməsin. Bir də heç vaxt şəhid qanı görməsin. Bu torpaqda nə bir cığır, nə bir iz. Vətən deyib irəliyə gedək biz.